Bu da çocuk için her şeyden hakikaten. Şöyle boşluyorum. Bizim de sesimiz dost etmiyormuş ya. Tamam, sen de sesimiz dost et. Selam. Herkesi hoş gördük. Şey diyebilmeyecek. Biz artık live stream'a başladık. Biraz teknik sebeplere göre gecikme oldu. Onun için özür dileriz. Eğer bizi gözleyenler var ise. Yeniden her birinize hoş gördük. Hoş gelmişsiniz. Sıfırdan oyuna başlıklı Love Studio ile birlikte teşkil ettiğimiz tedbirin 3. haftasında ve 3. mevzusunda Kamran Hüseyinqulu ve Rehman Neliyev ile birlikte sizinleyim. Bugün Kamran ve Rehman size level map design barədə danışacaqlar. Sizə öz təcrübələrindən hazırladıqları təqdimatı sizinlə paylaşacaqlar. Mən istəyirəm ki, artıq sözü onlara verim. Onsuz biraz gecikmişik. Sizi daha da belə gözləmədə qoymayım. Uşaqlar, buyurun. Salam Fidan xanım. Üzrlü sayın o texnik problemə görə biz nasıl olmadı əslində, gərək qabacan yoxlayardıq. İndi mən özüm təqdim edeyim. Adım Kamran Hüseyinqulyev, əməkdaşım Rəhman Əliyev. Mən level map designerəm, Rəhman 3D artisti. İndi sizə prezentasiya görsənir. Fidan xanım. Ses açılmadı ama prezentasiya görsənir bəli. Aha. İndi level map design haqqında danışacağım sizə. Bilirsiniz de biz oyun düzeltdik bu boyunu. Bu boyunda indi xəritələrlə izah edəcəm hamısını bir-bir. Məsələn, hansı gedişatlardan keçib, yəni öz təcrübələrimizlə bölüşəcəyik burada. Yəni, level map nədir? Yəni level özü keçirilməli olan bir mərhələdir. Yəni level map designer gərək elə bir level düzeltməlidir ki, oyunçu o işte oyuncu oynayan zaman yani hem çok maraqlı olmalıdır, hem de ki gedəndə bir stimul olmalıdır. Mesela bazı oyunlarda biz görürük de oynuyorsan, gedirsən, sonra devam edə bilmirsən, narkotikler keçirsən. Level map designer bu işlere bakır. Gerek onu elə bir level eləməlidir ki getdikcə, yani o istiqamətdə getdikcə daha da maraqlı gəlsin ki sonra nə baş verəcək. Hem orada düşmənlərin qoyulduğu yerlər. Məsəl üçün gedirsiniz, görsün ki, məsələn, düşmən var orada, məsələn, ateş açırsınız. Bəzi oyunlarda, məsələn, tutmama səbəblərindən biri də, belə öz təcrübələrimlə bölüşəcəm, görürəm ki, məsələn, gedirəm, nəsə uyğunsuzluq var, balans yoxdur. Məsələn, düşməni qoyublar çoxlu sayda, hə, öldürürsən, öldürürsən, hə, axırda da az bir düşmən var, deyirsən ki, hə, bu nədir? Yəni, maraqlı gəlmir. Gərək hissəli yerləşdirmək lazımdır. Yəni birdən-birə hər şey gərək göstərməyəsən. Məsələn Call of Duty oyunda necədir? Yəni bir istiqamətlidir. Amma Crysis-də yarım açıq dünya oyunudur. Crysis yəni o ilklərdəndir ki, yəni yarım açıq dünya oyunu hazırlayıblar. Yəni siz sahil tərəfdən də gedə bilərsiniz. Sahil tərəfdən də gedə bilərsiniz. Yolla da gedə bilərsiniz, dağla da gedə bilərsiniz. Yəni bir genişlik verir. Yəni orada artıq o tərəfdən getsə, sahil tərəfdən düşmən sayı az ola bilər, amma ki orada artilleriya ola bilər və ya nə bilim orada raket ola bilər və ya meşə tərəfdən getsəz gizli getməlisiniz, düşmənlər birdən-birə peyda ola bilər. Yəni bu dəyişən bir şeydir. Onu level map designer verilir konsept. Məsələn konsept verilir ki belə bir şey hazırlamalıdır. Sonradan obrazları görür. Məsələn əlimizdə nə resurs varsa o level map designer də olmalıdır. Olmayanda hə çətin çəkir. Çünki mən başıma gəlmişdi. Başıma demək bir komanda olaraq bizim belə bir şey başımıza gəlmişdi. Məsələn, əlimizdə kifayət qədər resursu yox idi və üzərində işləməyə davam elədi. Halbuki, qabaca da, məsələn, hazırlanmalıdır. Çəkilməli ki, məsəl üçün, bunlar olmalıdır. Siz ekranda gördüyünüz kimi, məsəl üçün, ağaclardır, ən olmazsa olmazlardan biri ağacdır, sonra proplardır. Prop nədir? 3D modellərdir. Məsəl üçün, taş ola bilər, zibil qutusu ola bilər. Bunların hamısını əlimizdə olandan sonra level map designerdə o artıq harda nəyi yerləşdirəcəyini çox yaxşı bilir. Çünki hər şey ona açıq aydın olmalıdır. Məsələn bilməli ki, əlindəki resurslar nələrdir. Bunu keçək. Məsələn acı Bob oyundan bir misal gətirək. Biz birinci nə edədik? Birinci
ilki nümunə kimi təbii ki, çevkiyoş çəkilir, bir xət çəkilir. Məsələn, xət çəkilir ki, xətti çəkdi, dedi ki, sadəcə ola bir çay keçsin. Ha, onu başladıq hazırlamağa. Burada sonradan, müəyyən vaxtdan sonra gördüm ki, yox, çay çəkməklə alınmayacaq. Biraz da üstündə inkişaf elətdirmək lazımdır. Sonradan braşlan bu xəttləri yerləşdirdim ki, məsələn, burada binalar olsun, burada zavod olsun, burada yol olsun. Bunları çəkəndən sonra, hə, burada bir dağ olsun. Gördüyünüz kimi o yuvarlaq burulan hissə dağdır. Bunu da çəkəndən sonra, hə, gördük ki, nəsə çatışmır. Yəni, bunu daha da təkmilləşdirmək olar. Çünki level map design elə bir şeydir ki, bu durmadan davam edir. Yəni, artıq bitirdim deyilən bir şey yoxdur. Çünki davam edirsiniz, hər şeyi yerləşdirirsiniz, görsünüz ki, nəsə qaydasında deyil. Və məcbursuz ki, orada dəyişikliyə gəlsin. Həm də ki, perspektivə məsələsi var, kameranın görmək bucağı. Yəni, baxanda həm gözü xoş gəlməlidir, həm də ki, istiqamət bəlli olmalıdır. Əgər olmasa, hə, həm oyuncu çətlini çəkir, həm də ki, komandolar çətlini çəkir ki, hə, nəyə görə yaxşı görsənmək. Sonradan, müəyyən vaxtdan sonra hə, yollar da çəkildi. İndi pluginlərdən istifadə edilmək lazımdır burada, çünki hər kəs istifadə edir. Müxtəlif pluginləri yoxladıq, görə bizə ən uyğun nədir. Birinci EasyRoad istifadə elədik. EasyRoad düzü mən çox bəyənirdim, amma komanda yoldaşlarım belə bəyənmirdik EasyRoad-ı. Sonradan gördüm ki, hə, həqiqətən EasyRoad yaxşı deyilmiş. Çünki orada reliefdə çox dəyişikliklər edirdi. Biraz da üzərində işləyib öyrənmək lazım idi. Adi bir dəyişikliklə relief dəyişilirdi. Mən özümə çox böyük çətinlik yaratmışdı. Sonradan biz teksturalardan danışım, CTS istifadə edəmişik teksturalarda. CTS qəşən tekstura plugindir, HCRP-də işləyir, yəni keyfiyyət baxımından əladır. Amma bir məsələ var ki, yəni öyrənmədən sadəcə olaraq onu çəkim, bunu çəkimdən olmur. Yəni başıma gələn bir hadisə danışım ki, təsəvvür ki, 9 kvadrat kilometrdə gördüyünüz xəritə. Yəni bunu çəkdikcə, yəni xəbərim olmadan sadəcə bir düyməyə bastım və bütün teksturalar hamısı itdi. Yəni 9 kvadrat kilometr yəni hissə-hissə çəkmişəm və itirdi. Yenə başladım çəkmə, yenə itdi. Yəni bilmirdik ki, nədir məsələ. Biz Unity-nin özündə də o problemlər olur. Müxtəlif problemlərlə qarşılaşmışıq, amma sonradan kəşf elədim ki, sən demə orada bir düymə var ki, gərək o düyməyə basma. O yekunda basılan bir düymədir. O da ki, üçüncü itmədən sonra artıq yəni bizə aydın olur ki, nədir problem. Yəni, gördüyünüz kimi, mənim vaxtdan sonra qərar verdik ki, biraz da artımlar eləyək. Aşağı sağ tərəfdə bu zavod görürsək, balaca ada. Bura zavod olacaq. Sonradan burada Fortnite stilində o xətləri görürsünüz. Yəni, şəlalə deyil, ortada olan. Tən ortaya axır şəlalə, burada cığırlar var, körpülər sonra yerləşdirdim. Sonradan bu da gördüyünüz yekun variantdır. Artıq kifayət qədər bina var, kifayət qədər resurs var, həm qrafik cəhətdən də bizi qanə eləməyə başlamışdı. Reliefdə kifayət qədər yaxşı idi, həm də təcrübəmizdə artıq kifayət qədər yaxşı idi ki, yəni, oynadıqsa gördük ki, hə, artıq bu olub. Yəni, maraqlı görsənir, oynayanda da maraqlı gəlir. Artıq dedik ki, hə, bununla yekunlaşdıraq. Çünki bunu davam eləmək olardı. Yəni, bir ildə davam eləmək olardı. Sadəcə olaraq mənasız olar. Çünki yekunlaşdırıb test eləmək lazımdır. Yəni, hər dəfə nəyəsə bir şey yerləşdirirsiniz. Level designer deyir ki, hə, artıq bunlar olub. Təsdiq alır komandadan, komanda təsdiq eləyəndən sonra hə, artıq test mərhələsi başlayır, oynuyursunuz. Yəni, əvvəldən sona kimi. Oynandan sonra əgər qanə eləyirsə, hə, artıq əladır. Qanə eləmirsə, təzən yenə başlayır düzəltməyə. Artıq orada oynadırsa, özünüz görəcəksiniz, nəsə çatışmır. Çatışmayan hissələr düzəldəndən sonra əl olmağa başlayır. Yəni, level map designer, yəni bayaq sizə izah elədiyim kimi, yəni bu nüanslardan keçir. Yəni
Oyun ümumi baxış keçirilir. Yəni informasiya olmalıdır oyun haqqında. Yəni konsept nümunələr olmalıdır. Yəni məsələn PUBG-də Shanok xəritəsi var. Onu fotorealistik skan ediblər. Gediblər bir adaya, orada skan edəndən sonra həmin adanın 3D-sini oyuna köçürüblər. Yəni Level Map Designer də fotoskanlərdən də istifadə edir, etməyə də bilər. Çünki Quixel var, orada istifadə çoxsu fotoskanlərdir. Yəni onlardan biz özümüz də istifadə eləmişik. Təkcə biz yox, ümumiyyətlə bütün şirkətdən çoxsu istifadə edir. Cyberpunk-ın özündə də istifadə ediblər. Ubisoft-un özü də istifadə edir. Sonra hekayə, bizdə məsələn hekayə yox idi. Bizdə online multiplayer-dir. Hekayə olanda tamamilə level map design konsepti dəyişilir. Çünki siz orada gedişatlar qoymalısınız. Yəni birinci xəritə ola bilsin düzəltdiyiniz, hə, qəşəng olmalıdır. Yəni, giriş hissə ümumiyyətlə qəşəng olmalıdır. Yəni oyuna yəni stimul verməlidir ki, yəni gör sonra nələr baş verəcək. Məsələn Metal Gear Solid oyununda mən oynayanda ilk 2 saatı çox əla idi. Mən deyirdim ki, yəni vəsio da bu oyunu bitirəcəm. Amma müəyyən vaxtdan sonra fikir verdim ki, oyun artıq özünü təkrarlamağa doğru gedir. Yəni maraqlı olan hissələr artıq buraxılıb, açıq dünya oyunu verib. Düzdür, AI superdir. AI söz yoxdur. Çox realistikdir. Yəni onu qabaqcadan analiz edib düşmənə elə yaxınlaşmaq lazımdır. Amma ki level map design baxımından baxanda görürsünüz ki, orada boşluqlar da var. Yəni böyük bir ərazi verilib, amma boşluqlar var. Ona görə hekayəni quranda gərək hissəli elə bir hekayə qurasan ki, ora uyğun environment olsun, ora uyğun ətraf mühit olsun. Və oyunun xüsusiyyətlərindən də çox şey asılıdır. Yəni janrlarından da asılıdır. Əgər çox dark bir janrı varsa və məsələn mafiya oyunu, sonuncu bir mafiya remake-indən danışım, oyunu bitirdim, çox əla idi. Çünki hər şey yerli yerində idi. Yəni orada düzdür, siz açıq dünya, açıq dünyada bir şey eləyə bilmirsiniz sözün açığı. Yəni maşın sürə bilirsiniz, hə, atış açırsınız, hə, gedirsiniz kimsəni ya öldürürsünüz və ya başqa bir şey edirsiniz. Yəni çox limitli sayda şeylər edə bilirsiniz. Amma ki, açıq dünyanı ona görə onlar hazırlayıblar ki, yəni story maraqlı olsun. Yəni əsas storyə uyğun ediblər açıq dünya. Yəni story oynadıqca, yəni hekayə modu oynadıqca siz görürsünüz ki, növbəti hissəni gözləyir. Yəni maraqlı gəlir insana. Amma GTA oyununda tamamilə fərqli cürədir. Yəni orada hər şey ayrı-ayrılıqda fikirləşiblər, düzüblər, qoşublar ki, yəni açıq dünya maraqlı olsun. Hekayəsi də çox maraqlıdır, açıq dünyası iki tərəfli işləyiblər. Mafiya oyununda isə tam tərsinə level dizaynı storyə uyğun eləyiblər. Yəni getdiyiniz yol elə qurublar ki, storyə xidmət eləsin. Oyunun personajları da ki, yəni level designer əslində personaj baxımından çox da aidiyyatı yoxdur. Yəni o sadəcə onu Rəhman bəy danışacaq. 3D nümunələrdə, modellərdə Rəhman bəy content yaradıcısı, contenti yaradır ad üstündə. Sonradan onun rejissoru o baxır hansı bucaq altında necə görsəndir, necə eləsə insanları toxuna bilər onun hissiyatına. Məsəl üçün rejissorlara aid belə bir şey var. Ola bilsin deyəcəyim nümunə biraz maraqlı gələ bilər və ya biraz da gülüş doğura da bilər, amma Kurtlar Vadisindən bir nümunə çəkmək istəyirəm. Orada rejissorluğa aid. Deməli, rejissor nə edib? Birinci bölümdə bütün güclü personajların hamısını aşağıdan çəkir. Yəni, kamera aşağıdan çəkir. Bu nəyə göstərir? Simvalizə edir. Yəni, bu adam güclüdür. Yəni, bir insan, güclü bir insan görəndə biz aşağıdan yuxara baxırıq. Yəni, o insanı böyüdürük. Yəni, bu, onu birinci bölümdən sonuncu bölümə kimi o formuna çəkiblər. Yəni, ən güclü personajlara baxsanız, görəsək, kamera aşağıdan. Sırf onu çəkiləndə lap aşağıdan çəkilir. Ən güclüsüzə daha da aşağıdan çəkilir. Yəni, bu artıq o qədər güclüdür ki, yəni, onu çatmaq çox çətindir. Dağ kimi təsvir edilir. Artıq o güclü personajlar zəifləyəndən sonra kamera başlayır yavaş-yavaş yuxarı qalxmalı.
artıq daha da yuxarı qalxır və ölən personajı, məsəl üçün, bir adam çox zəifdirsə, onu artıq təpədən göstərirlər. Yuxarıdan göstərirlər ki, bu insan yəni, artıq çox zəifləyib, artıq ölə də bilər, ölməyə də bilər. Konsept artistlər, yəni ümumi konsept artistlərinə əslində çox şey asıldır. Bizdə gedişat necə oldu? Konseptləri çəkdik, botları qərarlaşdırdıq, dedik ki, hə, bu mu olsun, o mu olsun? Gördü ki, ən uyğun nədirsə, onu seçdik. Çünki konseptlər çox çəkilməlidir, yəni resurs çox olmalıdır. Yəni, əldəki imkanlar da çox olmalıdır. Yəni, bilməli ki, nə var, nə yox. Az olanda artıq problem yaranır. Çox olanda seçmə azadlığı olduğu üçün rahat olur. Həm də ki, ən məsləhətçisi konseptlərin çox olmalıdır. Fotoelastik skanlər bayaq dediyim kimi, senari yenə dəyişəndir. Yəni, senari qabacadan level map designer bilməlidir ki, nə senarisidir. Əgər senarini bilməyəndən sonra mümkün deyil ki, o nəsə bir şey eləsin. Çünki onu hiss eləməlidir. Bu, biraz da hissiyatla bağlıdır, rəssam kimi. Hiss eləməlidir ki, hansı mühitdə nə olacaq. Məsələn, mafiya nümunəsini çəkdim. Yağış yağır, palto geyiniblər, hərəkətlər yavaş-yavaş. Yəni, onu artıq hiss elətdirir ki, yəni level map-də elə qurmaq lazımdır ki, yəni o atmosfera uyğun olsun. Düzgün olmayan rənglərdən istifadə edilsə və ya işıqlandırılmadan istifadə edilsə, artıq o hissiyatı verməyəcək. Personaj dizayner Rəhman bəy danışacaq, 3D model dizaynı, bir də texnika artist. Level map dizaynı hazırlamasına diqqət yetirilməli olan məqamlar. Çox yəni, bu da bayaq izah elədim kimi. Mən səsim gəlir mi? Çox balaca bir müdaxilə edəcəm. İzləyicilər arasında əgər sualı olan olsa, mütləq sualları yazın, mən səsləndirəcəm, narahat olmayın buna. Aha, oldu. Bir daha. Gəlin sizə 3D artistin nə olduğunu, nə işlər gördüyündən danışaq. Deməli, 3D artistimiz, yəni mənim qrupda, deməli, əvvəlcə hansı proqramla işləyəcəyimizi öyrənirik. Hansı rahatdırsa və hansında resurslar daha rahat tapılırsa, onu araşdırmaq lazımdır. İşlədiyim proqram Blender-dir, amma bu sahədə işləyirsinizsə, ZBrush, 3D, ZMax və Maya-nı da öyrənə bilərsiniz. Əsasən, personaj dizaynını ZBrush edirlər. Daha çox eksteriyer, interiyer dizaynları Autodesk daha rahat işlənilir. Blender isə hamısını işlədə bilir, amma keyfiyyət baxımından digərlərindən biraz geri qalır. Amma daha sürətlilikdə isə Blender daha keyfiyyətlidir. Əslində, dördündə də işləyib, hansında daha rahat olduğunuzu görüb, onunla davam eləsəz, məsləhətlidir. Sonra gəlir oyunumuzu hansı platformaya çıxaracağımızdan asılı olan şeylər var. Əgər oyunumuzu böyük platformaya, PlayStation-a, Xbox-a çıxarırıqsa, burada artıq karakterdən tutmuş, yəni bütün environment high poly işlədilir. Yəni bizdə yaddaş limiti olmur. Oyunun yaddaşı böyük ola bilir. Bəzən də mobil geyimlər olur ki, mobilə çıxarılsa oyunun, deməli, burada artıq limitimiz var bizim. Buna görə də modellərə çox şey düşürüm. Yəni, 3D artistdən bunları əvvəlcədən bilməsi vacibdir. Sonra stilistika var. Bəzən stilistikadan da çox şey asılı olur. Əgər low poly ilə high poly arasında qalmışsınızsa, məncə low poly seçin. Çünki animasiya vermək daha rahatdır. 3D personaj hazırlayana da çətinlik düşmür. Seçdik tutaq ki, stilistikamızı. Əgər stilistikamızı seçdik, hansı platformaya çıxaracağımızı da seçdik və nə eləməliyik indi, haradan başlamalıyıq. Əvvəlcə, konsept artistin verdiyi resurslar incələnir, biri seçilir və ona uyğun personajlar hazırlanmağa başlayır və yaxud da environment hazırlanmağa başlayır. Əvvəlcə, biz high-poly şəkildə hazırlayırıq bunu. Sonra isə onu bake edirik. Bunları da izah edəcəm
hansı kiçik nüanslardır bunlar? Oyunda, oyun yaradıcılığında sizi qabağa atacaq xırda detallar vardır ki, məsələn, LOD sistemi. LOD sistemindən istifadə etmək oyunun gameplay zamanı, belə deyək də, lore dildə, kompüterinizə çox güc düşmür LOD-dən istifadə edərək. Level of detail, yaxında olan obyektləri daha keyfiyyətli, uzaqda olan obyektləri isə az keyfiyyətli göstərir. Bu görüntü zamanı sizə qarışıqlıq yaratmır və yaxud da zəif görünüm yaratmır, amma sistemi çox güc düşmür sistemi. Sonra retopologiya var. Əgər modelinizi hazırlamışsınızsa, animasiya verəcəksinizsə əsasda, bu çox vaxt canlı personajlara aiddir. Bunları retopologiya eləmək lazımdır, animasiyaya uyğun gətirməkdən ötürü. Sonra normal map istifadə etmək üstünlük verir. Normal map-dən istifadə etmək həmişə daha yaxşıdır. Çünki az vertexdən istifadə edərək, bunu üçlü artistlər yaxşı bilər, az vertexdən istifadə edərək, amma eyni görünümü verə bilirik. Yəni, model low poly-dir, amma biz ona high poly göstəririk. Bunlar texniki hissələrdir əsasən. Texniki hissələrdən əlavə olaraq art hissəsindən də danışaq. Məsələn, environment designer hazırlayırsa, məsələn, Kamran bəy hazırlayır, oyunun daxilində baxır ki, bu model uyğun gəlmir environmentimizə. Onu elə anında da atır 3D artistə. 3D artist atır onu, məsələn, deyir ki, rəngin dəyişmək lazımdır. Konsept artist ola bilər, səhv eləsin haradasa. Çünki oyun daxilində konsept art eyni görünməyə bilir. Atır və onun biz rəngini dəyişirik, teksturasını dəyişirik və yaxud da bizim Bob, məsələn, oyununa misal çəkək, girmək istədiyi evlər var, evin qapısı tutaq ki, dar olub və yaxud da ölçüsü fərqli olub, balans pozulub, onu 3D modellərə atır, yəni 3D artist onu anında da yerini dəyişə bilir, qapının yerini dəyişə bilir, qapını genişləndirə bilir və s. Bunlar kiçik detallardır. Sonra environment-dəki təkrarlanmalardan danışa bilərik. Bəzən çox, yəni bir üst artistin də limitləri var. Yəni eyni məkanda, məsələn, bir adada tutaq, sonsuz sayda ev düzəldə bilməz. Yəni hardasa evlər eyni olacaq, təkrarlanma olacaq, amma biz onu kiçik triklərlə, yəni rəngini dəyişə bilərik, formasını dəyişə bilərik, mərtəbələrin sayını dəyişə bilərik. Düzdür, evin daxili eyni qalır, xarici eyni qalır, amma onun teksturalarla, əlavələrlə sistemi təkrarlanmadan qoruyur. Yəni təkrarlanma çox olur. Sonra burada rənglər, quruluş, balans, hə, bir də keçid var ki, məsələn, biz oyunu oynayırıq adada, yaşıllıqdır, burada adaya uyğun evlər verməliyik, yəni rezidans tikə bilməliyik adanın içində və yaxud da qarlı bir dağda oynayırıq oyunu, qarlı dağda verəcəyimiz ağaclar uyğun olmalıdır xəritəyə, bunların hamısını diqqət etdirmək lazımdır. Sonra oyunun personajları da balans baxımından düzgün yerləşdirilməlidir. Məsələn, əgər multiplayer oyun oynayırıqsa və bu pay to win oyun deyilsə, personajların balansı eyni olmalıdır. Çünki oyun zamanı gizlənmək, qaçmaq, belə bu kimi hadisələrin, bu kimi hadisələr edərkən balans bozula bilir. Birini vurmaq asan olur, birini vurmaq çətin olur və yaxud da birinin sürəti digərindən zəif olur və balans bozulur. Hekayəli oyunlarda isə, yəni orada artıq fərqli qoya bilirik. Məsələn, boss fightingdə bossun personajı daha güclü olur, daha attraktiv olur. Belə şeylər danışa bilərik. Sonra 3D model nümunələrinə, 3D model nümunələrinə bayaq misal çəkdik. Əgər sual olan varsa, bu verə bilər. Bayaq yaddan çıxdı. Level map-də stilistika məsələsi, Rəhman bəy düzgün vuruqladı ki, orada məsələn stilistika seçəndə düzgün seçmək lazımdır. Bizdə məsələsinin bir çətinliyi olmuşdu bu qoynunda. Səsbəti yoxsa?
Yok, danışıştım. Ha. Ha, bu oyunda böyle bir problem olmuştu ve stilistika təyin edilməyə çalışırdıq. Məsəl üçün, ümumiyyətlə, ən çox belə deyilir, tutan oyunlara baxanda, yəni Battle Royale deyək, məsələn, Fortnite-dir, sonra PUBG-dir. PUBG realistikdir, Fortnite Pixar stilindədir. Haradasa ekranı gördüyünüz kimi ortada duran personaj stilindədir, haradasa. Məsələn, biz nə edirik orada? Nə Fortnite, nə də ki PUBG ikisinin ortasındadır. Nə çox realistik, nə də ki Pixar stilində olsun. Çünki bu tərzlər elə bir şeydir ki, çox şey təyin edir. Məsələn, Ubisoft'un dediyi bir dənə söz vardı, mənə çox maraqlı gəlmişdi. Onlar bir söz işlətmişdilər. Dedilər ki, rəngli, yəni rəngarəng istifadə edən də stilistikadır, rəngarənglik olanda. Məsələn, Fall Guys nümunəsini çəkmək olar. Özünüz oynayanlar bilir. Yəni, çox rəngarəngdir. Yəni, stilistikanı elə bir təyin ediblər ki, çox maraqlı gəlir, adam ürək açılır, rahat oynayırsan, xoş gəlir, məzəlidir, yəni insanı xoşbəxt edir. Yəni, balaca şirin obrazlarda qaçırlar, yəni birinci olmağa çalışırsan, yəni, çox maraqlıdır. Oyun 140 milyon dollar gəlir əldə edib. Yəni, bir ay ərzində, bir iki ay ərzində. Yəni, Ubisoft-u baxanda, analizində el bir şey görür. Çünki əvvəllər Ubisoft biraz tündlüyüdən çox istifadə edirdi. Sonradan sonra artıq rəngarəngliyə keçməyə doğru getdiyini görməyə başladıq. Yəni, özlərinin dediyi bir sözdür. Çünki rəngarənglik daha çox satır. Nəinki tündlük, belə deyək. Məsələn, GTA oyununda da nümunə gətirmək olar. Çox rəngarəngdir, yəni atmosfer çox qəşəngdir, onlayni çox maraqlıdır, məzəldir. İnsanlar nə istəyir ümumiyyətlə oyundan? Əyləncə. Yəni, çox oyun şirkəti bəzən bu konseptdən kənara çıxır, əyləncə konseptindən. Yəni, baxmalıdırlar ki, bir oyun əslində çox əyləncəli olmalıdır. Yəni, bizim kompüter arxasında oturmamızın səbəb o əyləncədir. Yəni, biraz da harmona olaraq götürəndə də endorfin, dopamindir. Yəni, bunlar da əyləncə hiss eləyəndə bunlar artmağa doğru gedir. Yəni, insanı kilitləyən kompüter qarşısında bunlar hormonlardır. Hormon da durduq yerə ifraz olunmur. Yəni, gərək oyun çox maraq olmalıdır, insanın diqqətini çəkməlidir, rəngarəngli, stilistika, balans qorunmalıdır. Level map designer də burada işi ən əsas balansı qorumaq, nə harda necə olacaq, rəngarəngliyə də fikir vermək, lazım gələndə biraz dark tonlardan da istifadə eləməlidir, atmosferi vermək üçün. Amma ki, burada artıq oyun rejissorun da işin içinə girməyə mütləqdir. Artıq girib izah eləməli ki, hə, kamera məsəl üçün formada gəlir, bu çəkilməlidir, bu rakursa olmalıdır. Məsələn, personajı əgər çox yaxından çəkilirsə, onun o emosiyasını ifadə edir. Yəni, rejissorluqda belə bir şey var. Əgər çox uzaqdandırsa, artıq uzaq olduğunu göstərir. Yəni, belə şeylərə çox fikir verməyə lazımdır. Yəni, bu hər şey təyin edir. Hər şey balanslı olanda artıq görürsünüz ki, oyun da maraqlı olur. Bir şey, əgər qaydasından deyilsə, məsələn, özümüzdən bir nümunə çəkim, oynursan, görürsən ki, qaydasında bir dəfə test edirsən, iki dəfə, üç dəfə. Artıq bilirsən ki, qeydlər aparmaq lazımdır tək şəkildə. Çünki qeydlər aparılmayanda problem yaşayırsan. Bir də o sistemləşmə məsələsi var, sistematik olma. Məsələn, Cyberpunk'dan bir nümunə gətirəyim. Cyberpunk'da səhvənməsə level designer deyib ki, mənə bu model lazımdır. Level 3D modelləri çəkib, göndərib. Sonradan başqa level map designer deyib ki, mənə bu model lazımdır. Halbuki o həmin model var. O da başqa bir 3D designerdir, onu çəkib göndərib. Yəni, artıq sistemləşmədiyi üçün, yəni sistematik olmadığı üçün yəni əlavə iş yükü yaranır. Yəni, bunun olmaması üçün gərək hər şey detallı analiz edilməlidir, götür-qoy edilməlidir. Bir informasiya alıb. Ha, bir də əlaqədə olmaq lazımdır. Mümkün qədər çoxlu əlaqədə olmaq lazımdır. Nə iş görmürsən? İnformasiya verməyə lazımdır. Məsələn, biz Trello-dan istifadə edirik. Ha, biz Trello-dur, sonra ClickUp proqramı var, Monday.com var, məsələn, bu tip proqramlarda sistemləşmək üçün əladır. Biz hal-hazırda Trello-dan istifadə edirik. Məsələn, biz bilirik ki, kim nə iş görüb, nə işi də görəcək.
bir həftə işləyirik, sonradan qərar veririk ki, hə, bu tasklar var, bunları çatdırmalıyıq. Düzü, deadline məsələsi də işin içinə girir. Adam bəzən sıxıntı da verir. Düzü, deadline vaxtdan çatdıran insan rahatdır, çatdırmayanda insan narahatçılıq keçirir. Amma ki, bir tərəfdən də rahatçılıq vermək lazım ki, yəni insan öz ürək istədiyi kimi işləsin. Məsələn, ürək istədiyi kimi işləyəndə daha maraqlı gəlməyə başlayır. Düzdür, şirkətdən çoxsunda bəzən problem olur. Rockstar'dan nümunə gətirmiyorlar. Yəni, inanılmaz dərəcədə iş saatları, iş saat yükləri var idi. Yəni, adam 6-dan sonra qalıb məcburən işləyir. Məsələn, bu bir həftə olar, 2 həftə, 1 ay maksimum. Yəni, başa düşərsən ki, böyük bir proyekt gəlir. Amma 2-3 aylarda artıq məmnuniyyət aşağı düşür. Yəni, o şeylər də fikir vermək lazımdır. Biz bu level map dizaynlə biraz kənar bir məsələdir söhbətdə, amma prosto maraq üçün dedim. Yox, kommunikasiyadan danışmalıyıq. Hə, yəni, o əlaqələr mütləqdir. Yəni, əlaqədə nəsə bir problem yaranır və birimizi düzgün başa düşmədiksə, məsəl üçün, elə bir şey deyilsin, səbəb üçün bizim başımıza gəlmişdi, demişdim, məsələn, gördüm, mənə səhv model gəldi. Çünki mən düzgün izləyəmə. Hə, körpüdə olmuşdu elə bir. Sonradan düzgün izləyəmək üçün, biz level map designer təkcə sırf bir dənə proqram iki dənə bilməli deyil. Mümkün qədər çox proqram bilməli ki. Blender elə dedim ki, öz deməyəsin. Hə, Blender proqramı da kömək edirdi ki, o, həm izləyəməkdə çətinlik çəkməyim, həm də ki, öz istədiyim hissələr qurum. Sonradan artıq Unity-də özündə boxlar qoydum, qutular. Məsəl üçün, körpü hündür, uzunluğu bu qədərdir. Ta ki, körpü olsun 30 metr uzunluqda. Artıq box kimi qoyuram, orada təyin edirəm ki, ölçü, hə, bunlardır. Üstünə bir dənə sütunlar qoyuram ki, hə, artıq Rəhmana izah edirəm ki, bu formada bir körpü lazım mənə. O artıq düzəltməyə başlayır ki, hə, bu formada bu ölçülərdə olsun. Çünki bizdə əvvəl təzəcə işləyəndə bob üzərində ölçülər cəhətdən bir problem yaşamışdıq. Məsələn, binaları yerləşdirmişdim. Görürük, ölçülər uyğun gəlmir. Adamı yerləşdirmişəm, adam 4 metr görsənir. Binanı yerləşdirmişəm, yəni 5 mərtəbəli bina 5 metr hündürlüyü də görsənir. Yəni, onu gərək boxlar, bloklar qoymaq lazımdır. Level map dizaynı belə bir şey var, bloklar qoymaq. Məsələn, Last of Us videosu paylaşmışdı, Last of Us 2-yə aid bir video. Level map designer nəyini edirdi? Sadəcə olaraq konsepti izah eləmək üçün, məsələn, arxada gördünüz, məsələn, divarı bir qutu formasında, yəni bir plane çəkmişdi, bir müstəvi. Stoldursa, stolu bir dənə qutu. Yəni, bu nə üçün lazımdır? Bu da əslində konsept artist işidir. Yəni, level map designer həm də konsept artistdir. Yəni, birinci o blokları qoyur, deyir ki, bu formada olmalıdır, bu burada olmalıdır. Yəni, həm onu dəyişmək rahatdır, həm də ki, təxəyyülümüzə gətirmək də rahatdır. Yəni, düşünmək ki, hə, istənilən şey ola bilər də, stol forması ola bilər. Onu artıq yekunda qərar verirsən ki, hə, stol bu formada olsun. Birinci bloklar formasını qoymaq lazımdır. Blokları qoyandan sonra qutular. İndi birazdan praktiki təlimdə sizə göstərəcək, yəni blok nədir? Birazdan keçəcək o hissəyə. Sualım varsa, cavablandıra bilərik. Mən geri qayıtdım. Bizdə suallar var, mən sualları bir-bir səsləndirəcəm, amma birinci öz sualım var, onu sizə soruşmaq istəyirəm. Bayxan, siz rənglərlə bağlı danışırdınız, onda mənim ağlıma belə bir sual gəldi ki, rənglərin insan psixologiyasında müəyyən bir rolu var, bunu hamımız bilirik. Amma siz oyun hazırlayarkən, oyunu dizayn edərkən, oyunun sənayesində hansı hissədə, hansı rənglərin istifadə olunacağı nəyin əsasında təyin edirsiniz? Məsəl üçün, Mirror's Edge oyunu var, parkur oyunudur. Orada qırmızı rənglərdən istifadə olunur. Qırmızı nə simvolizə edir? İstiqaməti. Amma Mirror's Edge oyununda. Çünki qırmızı rəngi, məsəl üçün, turbalar yerləşdirilər. Oyun nədir? Parkur edən qız, yəni binadan binaya tullandır, atlanır. Yəni orada xəritə yox, bir şey yox. UI yox, bir şey yox. Yəni sadəcə olaraq istiqaməti elə seçiblər ki, ancaq rənglərlə. Məsələn, siz qaçırsınız, bilirsiniz ki, artıq buradan tullanmalısınız. İstiqamət buradır. Amma bəzi oyunlarda onları vermirlər. O necə olur? Rənglərdən yox, əsasən environmentdən istifadə edirlər.
Yəni o istiqaməti elə təyin edirlər ki, bilirsiniz ki, ancaq bir istiqamətə getməz. Amma bayaq dediyiniz kimi rənglərin psixologiyası o dəyişəndir. Yəni burada belədirsə başqa yerdə tamamilə fərqli cür ola bilər. Yəni dəyişəndiyi göstərir. Yəni qırmızı həm də ki belə deyək də, yəni isti rəngdir və insan diqqətini cəlb edir. Onlar da sırf qırmızı rəngi istifadə edirlər ki, tez diqqəti cəlb edəsin. Çünki parkur oyunda axı yəni qırmızı çox gözə batan rəngdir. Yəni parkur oyunda sürətlə qaçırsınız və hansı istiqamətə gedəcəyinizi bilməlisiniz. Yəni qaçdıqca o qırmızı rəngdə yavaş-yavaş bürüzə verməyə başlayır. Məsələn qapını qırmızı ediblər. Yəni artıq bu qapıdan içəyə girməlisiniz. Yəni orada işarə yox, bir şey yox. Sadəcə o rənglə göstərirlər ki, artıq buradan girməz. Başqa rənglərə aid də deyə bilərik ki, məsələn, environmentimiz yaşıldısa, çəmənlikdirsə, otluqdursa, orada gedən personajlarımız yaşlı rəng olmamalıdır. Çünki onda üstünlük qazanırlar. Əgər də varsa yaşıl rəng tekstura, onu əldə etmək çətin olmalıdır. Orada strateji üstünlük əldə edilir. Bunlara diqqət yetirmək də konsept artistinin işidir. Yəni konsept artist onları çəkir, o rəngləri də təyin edir ki, məsələn bu rənglərdən istifadə edilməlidir. Ümumi komanda olaraq biz meeting edirik, deyir ki, məsələn, nəyə görə sırf bu rəng olsun. Məsələn, çünki rənglərin düzgün qurulamısız, rənglərin psixologiyası var, yəni insan üzərində. Yəni onu düzgün təyin eləməyəndə insanda artıq çaşqınlıq yaranmağa başlayır. Yəni acıza yol kənarında işarə var, sarı rəngdə. Yəni qadağan işarəsi sarı təhlükəni göstərir. Məsələn Breaking Bad-də danger deyəndə yəni sarı nəzərə tutulur. Yəni sarı rəng orada rejissor rənglərdən çox yaxşı istifadə edir. Cevab üçün çox sağ olun uşaqlar. Mən artıq keçirəm izləyicilərin suallarına. Toğrul Məstəliyev salam yazıb. Salam Toğrul. İlkin salam. Salamlar hər kəsə. Sonunda zamanda qatıla bildim cəmiyyəyimi. Təbrik edirəm. Toğrul Məstəliyev sizə sualı ünvanlayıbdı. Həm də təklif kimi də dəyərləndirə bilərsiniz deyə düşünürəm. Belədir. Bob oyunu haqqında sualım var. Hazırdır oyun. Belə haradasa yayımlanıb, oyunun tanıtdırmaq ilə kömək edə bilərdim sizə. Türk yayımcı Burak oyunda da tanıtdıra bilərəm. Əlaqəm var, moderatoram orada. Ha, əla. Bizim oyunumuz əslində hal-hazırda draftdır. Yəni, oyun üzərində işlər gedir, davam edirik. Yəni, bu proyekti biz sadəcə olaraq qırağa atmayacaq. Üzərində işlər gedir oyunun. Sadəcə olaraq yəni, bir il vaxt lazımdır ən azı. Çünki üstündə işləməli çox şey var. Biz test elədik. GLA-da test elədik. Və orada baxdıq ki, nələri bəyəniblər, nələri bəyənməyiblər. Onların hamısını qeyd elədik və başladıq onunla üzərində işləməyə, dəyişiklik eləməyə. Hər dəfə o oyunu üzərində işləyib, test edir, yoxdur ki, necə bir təəssürat bağışlayır. İndi hal-hazırda oyun üzərində işlər gedir. Yəni, tanıtdırmaq barəsində çox sağ olun. Yəni, dəyərləndirə bilərik əslində, əgər sizə də uyğundursa. Toğrul'a sual üçün həm də təklif üçün təşəkkür edirəm. Növbəti suala keçirəm. Murad Mehdiyev olduğunu düşünürəm izləyicinin adını. Çünki ancaq samitlərlə yazıbdır. Salam, hekayəli 2D platformer hazırlayarkən hər modeli bir-bir özümüz yerləşdirsək, yoxsa level editor yazıb avtomatik levelları yerləsək daha yaxşı olur? Bəşəyə sağ ol. 2D platform oyunu yaradırıqsa da. Modelləri hazır koduna əlavə edək, yoxsa bir-bir yerləşdirək? Əslində o non-stopdursa, yəni belə deyək, təcrübəmizdən deyək, əgər 2D oyunda durmadan hərəkət edirsə, məsələn, subway surface kimi, onu məcbursuz ki, avtomatik yerləşdirəsiz. Yəni, amma belə əgər... Amma sonradan editləmək də lazım, ha, çünki çıxmaz nöqtə ola bilər və yaxud da kod yazırsınız, AI ilə edirsiniz, amma orada bəzən tutulmalar ola bilər. Platformdan platforma keçmək olmur məsələn. Ya da boşluq varsa boşluq çox keçə olur və yaxud da olmur. Çox düz olur oyun maraqsızlaşdıra bilər. Onu testlərlə edib yoxlaya bilərsiniz. Amma avtomatik yerləşdirmək də yəni pis olmaz. Avtomatik yerləşdirib sonra yoxlayırsınız, editləyirsiniz, yəni ikisi də. Əgər ehtiyac varsa dəyişiklik eləmək lazımdır. Yəni bu oyun elə bir
sektordaki, yəni siz test elədikcə bilirsiniz. Yəni test eləmədən mümkün deyil. Siz yerləşdirə bilərsiniz. Hə 2 kilometr gedəndən sonra hə bir problemlə qarşılaşırsınız. Gəl əvvəldən sonra hamısını bir-bir baxmalısınız, test eləməlisiniz. Yəni uşaqdan böyüyə hər kəs test eləməlidir. Çünki testler çox böyük önəm daşıyır burada. Düzgün test edib, analiz edib, düzgün bilgiler versə, artık komanda olarak necə eləyəcəyimizi daha yaxşı bilmiş olarıq. Bir de yani, düz sinar yoxdur ama bir sujet xətti olmalıdır. Getdikcə çətinləşən, yani oyunun əvvəli birdən çətin olar avtomatik yerləşdirəndə. Ondan sonra asanlaşa bilər. Yani bu bir pozar sistemi. Çox adam test eləməlidir. Ancaq belə bilmək olur. Yani məqsəd oyunda əyləncəli olmağıdır. Və davamiyyətin olmağıdır. Əgər bir oyun 2 dəfə, 3 dəfə oynandan sonra onu kənara atırsa, oyun olmayıb. Həqiqətən. Yəni, geri üzərində işləmək lazımdır. Gördüyüm qədərilə artıq yeni bir sual qeyd edilməyib. Ancaq yeni sual olarsa, əminəm ki, həm Kamrana, həm Rəhmana yazsaz, o sizə cavab yazacaq, kömək eləyəcək cavablandırmaqda. Bugünkü biz level map design barədə Kamran və Rəhman danışdılar, izah elədilər sizə. Üçüncü həftədə üçüncü mövzunun sonuna gəldik. Gələn həftə son mövzumuz var, sizinlə birlikdə olacaq yenidən. Sonuna gəldik bir şey. Bizdə proyektə var. Dünənləri xırda bir proyekt işlədim. Həla, onda mən heç müdaxilə eləməyim, siz devam edin. Bilmiyorum, bu vaxt artıq yekunlaşır. Yox, vaxt yekunlaşmıyor. Sadəcə, mən elə sualları verdiyimizə görə elə bildim, biz yekunlaşırıq. Ona görə. Ekran görsənliyiz. Həm bunu açayım. Hayır, hal-hazırda siz görsənirsiniz. Prezentasiya yoxdur. Ha, dünənləri belə bir proyekt yaratdım. İndi zaman məsələsinə görə bəzi şeyləri hazır yerləşdirmişəm. Bu Unity 3D-dir. Unity 3D-də deməli level map designer nə etməlidir? Sadəcə olaraq vaxt screen share istəyirəm, amma ekranda görsənmir prezentasiya. Aha, bir dəqiqə çək. Ha, level map designer ona konsept artistlər, sonra rəssamlar, xəritə çəkənlər hətta. Yəni onlar qabaqcadan meeting edib görüşürsən, deyirsən ki, bu formada xəritə olmalıdır, belə olmalıdır, el olmalıdır. Məsələn, bu oyunda necə olmuşdu? Təyin edə bilmirdi ki, xəritənin ölçüsü nə boyda olsun. Məsələn, Call of Duty Warzone oyununda xəritə 9 kvadrat kilometrdir. Amma ki, xəritə çox adamı böyük gəlir. Nəyə görə? Çünki şəhəri çox böyük salıblar. Yəni, hər tərəfdə binalar, giriləsi yerlər, məkanlar. Siz plusdakı hündürdən tullanırsınız, paraşüt açırsınız, nə bilim, 20 mərtəbəli binanın 7-ci mərtəbəsində enirsiniz, oradan daxil olursunuz. Yəni, burada məsələ təkcə horizontal olaraq yox, vertikal olaraq da, yəni level map design var. Yəni, aşağıdan yuxarıda qalxa bilirsiniz, soldan sağa da gedə bilirsiniz. Bizdə bu oyunda fikirləşdik ki, xəritən nə boyda olsun, məsələn, multiplayer oyunlara baxdı. Acə Fortnite oyuna misal gətirəyim. Fortnite-də xəritə, səhv etmirəmsə, 6,5 kvadrat kilometrdir. Biz məsəl üçün, bizdə bot olduğu üçün və sürətli getdiyi üçün onu məcbur olduq ki, xəritəni biraz da böyük eləyək. Halbuki 4 kvadrat kilometr eləyəcəyimizi fikirləşirdi. Burada bir dənə məsələ var, yəni heç kəs gözdən qaçırmasın. Yəni Unity əslində PC oyunlar üçün çox da nəzərdə tutulmuyor və ya konsol oyunlar üçün. Mümkün qədər bazı həcmli oyunlar üçün daha əlverişlidir. Yəni Unreal daha buna müsaitdir. Yəni böyük həcmli oyunların düzəldilməsi, həm də qrafik cəhətdən. Çünki Unity-də optimizasiya məsələsi var. Tam yaxşı optimizə olmuyor bəzi şeylər. Məsələn biz yaşamışdıq. Oyunu açmışıq, işlədirik, görürük ki,
oyunda inanılmaz derecede donmalar var. Halbuki yani donmamalıdır. Çünkü neye göre? Optimizasyon meselesine göre. Yani orada ağaclardı, orada teksturalardı, orada proplardı, 3D modellerdi, LOD'lerdi. Hamısı birbirine integrasiya olunmalıdır. Yani birbirine uygun gelmelidir. Çünkü eyni anda CPU'du, GPU'du okumaya başlayır bütün her bir şeyi, gördüğü şeyi. Yani kamera necədir? Gördüğünü okuyor. Yani insan gördüğünü görür. Bu PC'ler necədir? Gördüğünü okuyor. Yani qabağında inanılmaz derecede çoxlu problar olanda, 3D modeller olanda veya nəsə həcimli böyük olan bir şeyler olanda o problem yaradır. Ha, çünkü orada suyu var, orada su var, orada nə bilim işıqlandırma var, orada kölgə var. Məsələn, kölgəni azaltmaq lazımdır, LOD'lərin sayını çoxalmaq lazımdır, probların sayını azaltmaq lazımdır. Həm eləmək lazım ki, maraqlı görsənsin, həm eləmək lazım ki, oynanıla bilən olsun, həm də ki, başqa platformalarda yaxşı işləsin. Onların hamısının bir-birini nəzarət eləmək lazımdır. Məsələn, ilkin nümunə kimi belə bir şey deyim. Belə bir xəritə verildi. Bunun ölçüsü 1 kvadrat kilometrdir. Gördüyünüz kimi. Bobda isə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Yəni bu qədər əhatə edirdi. Sadəcə olaraq bizdə bir problem yaranmışdı. Onu birazdan izah edəcəm nədir məsələ. Qabacan suyu yükləmişəm bura. Məsələn, gördüyünüz kimi bu sudur. Burada direction light verir. Bunu üzerine gelerek aşağı çekin. Rotation. Görürsünüz. Yani bu ışıklandırma aslında başka bir, yani bu üzere ixtisaslaşmış adam aslında bu işle məşğul olmalı. Çünkü ışıklandırma öyle bir şeydir ki, yani renderi təyin edir bildiğiniz, yani görüntünü gözəlləşdirə də bilir, pisləşdirə də bilir. Bu bizim günəşimiz. Bu bizim adamız olacaq. Məsələn, burada çoxlu funksiyalar var. Məsələn, terrain hazırlayanda bir bu funksiyalardan istifadə etmişim, bir də pluginlərdən istifadə etmişim. Məsələn, bir dənə ada yaratmaq lazımdır. Sadəcə olaraq belə eləyərək insana elə gəlir ki, ada yaranmış olur, amma bu qətiyyən belə deyil. Çünki bu bildiyiniz eskiz olur. Yani bunun üzerine əməl işləmək lazım ki, həqiqətən bir ada görüntüsü yaransın, həm də maraqlı görsənsin. Çünkü çox şey nəzərə almaq lazımdır. Həm də gərək o zamana bıraxmaq lazımdır ki, çünki zamanla artıq nəyi necə eləyəcəyini çox yaxşı bilir adam. Mən birdən-birə artıq mən 64 kvadrat kilometr yer hazırlayacağım və ya nə bilim çox böyük bir dənə terrain düzəldəcəm. Elə bir şey yoxdur. Yəni yavaş-yavaş bir dəfə düzəldirsiniz, iki dəfə düzəldirsiniz, üç dəfə düzəldirsiniz. Artıq görürsünüz ki, sizin limitləriniz nələrdir? Nələri hazırlaya bilərsiniz, nələri hazırlaya bilmərsiniz. Adanı düzəldəndə indi insanı insanı dəyişir. Məsəl üçün, sizə necə rahatsa elə hazırlamalısınız. Sizdə o ayında kompozisiyonunuz. Məsələn, bizdə botdur. Botda çox dağlıq verməyə, düzgün olmaz deyə düzənliyi çox vermişik. Həm də ki, yolları elə hazırlamaq lazımdır ki, bot rahatlıqla gedə bilsin. Düzdür, dağ, dərə, biraz sıldırım yerler de düzəldə bilərsiz, yəni oyunu maraq qatmaq üçün.
Bunda smooth elədikcə artıq sahil kənarı alınır. Sahil tərəf. Yox, rahatdır. Ümumiyyətlə, terrain üzərində gərək hər bucaq altına baxmaq lazımdır. Sadəcə bir tərəfdən baxsanız, sonradan problem yaşamış olarsınız. İndi hal-hazırda buradan baxıram. Gördüyünüz kimi, indi probları yerləşdirəndə bəlli olacaq ki, yaxşı mı görsən, pis mi görsən? Burada biraz dağ əlavə eləyək. Çox oldu dağ. Məsəl üçün, adanı düzəltdik. İndi burada nə məsələ qalır? Teksturalar. Gərək hər şeyi yekunlaşdırandan sonra teksturaları çəkmək lazımdır. Çünki yekunlaşmayandan sonra teksturanı çəkdik, təzə yenə tekstur üzərində işləmiş olarsınız. İlki nümunə kimi sadə bir tekstura çəkərək əmin ola bilərsiniz ki, bu belə görsənir. Çünki hər şey birincidə draft olur, sadə. Yəni, çox detala girmədən sadəcə olaraq reliefi çəkirsiniz, yolları qurursunuz. Yəni, yolları mütləq deyil ki, sırf yolun özü olsun. Cığır belə çəkə bilərsiniz ki, cığır çəkdiyim, bura yol olacaq. Çünki o pluginlər bəzən problem yarada bilir. Çünki mənə başıma gəlmişdi, növbəti yol plugini istifadə edəndə reliefə gördü ki, təsir edir. Orada save düyməsini basmayanda, generate eləyəndə relief başlayır əvvəlki vəziyyətini geri qaytarmağa. Gərək o save eləyəsiz, sonradan generate eləyəsiz. Yəni, orada çox xırdalıqlar var, hansı ki, yəni, onları diqqətli olmaq lazımdır. Məsələn, bura sahil kənarı kimi təsəvvür eləsək. Məsələn, bu bizim yolumuz ola bilər, ən əsas yol çəkilir. Artıq ilki nümunə kimi bəlli ki, yol buradan bura olacaq. Buradan da artıq konseptlərə əsasən və ya brainstormingə əsasən qurulmalıdır ki, yol gedə bilərmi bura? Getsə necə ola bilər? Hər şey gərək ilkin nümunə kimi olmalıdır. Məsələn, təyin edək ki, buradan bura bir dənə yol geçsin. Sonra kiçik yollar çəkilməlidir. Məsələn, xırda yollar. Bu hissədə binalar olacaq. O, bayaq hissə dediyim o, blok məsələsi. Məsələn, yol kənarına yerləşdirə bilərsiniz. Bu hissədə də ola bilər, binalar. Mütləq şəkildə burada da olmalıdır. Çünki artıq hiss olunur ki, nəyəsə olmalıdır burada. Hətta bunu bir az belə eləmək olar. Çoxlu binalar olsun. İndi binalar gərək müstəvi üzərində olmalıdır. İndi bunu çəkmişəm formada.
Gerek bunu müstəvi eləyim. Buradan təyin edeyim. Əgər bu belədirsə, belə bir hündürlükdədirsə, siz bura artıq hiss edirsiniz ki, sıldırım edən yerdir. Qayalar qoya bilərsiniz. Yəni, həm oyunçun üçün maraqlı olmalıdır, həm də ki, qəşən görsənməlidir. Yəni, bu bir neçə nüansa fikir vermək lazımdır. Bura 55. Artıq binalar harada necə olmalıdır, onları draft formasına təyin edirik. Biraz smuzluq verək, çox kəskin olmasın. Belə sıxıcı görsənə bilər, işləyəcən, amma nəticəni gələndə, amma elə bilirsiniz ki, artıq adanız var sizin. Yəni, bayaq xərti misalındakı kimi bilən prezentasiyanı təzindən göstərək. Sen burada burada gördüğünüz kimi ilkin nümunə hər zaman heç vaxt ürək açıcı olmuyor. Yəni çəkirsiniz, çox bərbat görsənir, deyirsiniz ki, yəni bu işləmərəm deyə, bu nəyə görə işləyim, çox maraqsızdır. Amma ki level map dizaynda həm də elə bir şeydir ki, gərək maraq olmalıdır. Yəni marağı olmayan adam işləməyəcək sadəcə. Bir də səbriniz olmalıdır. Ha, bir də səbir olmalıdır. Crash eləyəndə yenidən işləməlidir. Çünki başıma çox gəlib. Yəni bu burada çəkdim, yəni heç nədir. Düşünün ki, saatlarla işlədiyim teksturalar sadəcə o yoxa çıxır. Və təzən yenə işləmək olursunuz, yenə işləyirsiniz, detallı formada tekstura burada olmalıdır. Təkcə teksturalar, yəni terrain özünə heç tekstural yox, teksturanın özləri də itir. Yəni elə şeylər də başıma gəlmişdi. Yəni insan səbir kasası həqiqətən daşır ki, yəni nəyə görə belədir də. Amma səbirli olmaq lazımdır. Çünki yekun nəticə hiss edirsən ki, yaxşıdırsa yekun nəticə. Amma onu səbir eləməyə dəyər. Çünki özünüz də gördüyünüz kimi burada müəyyən vaxtdan sonra artıq 5-ci ayda yəni çox detallı göldə var idi, şəlalədə var idi, proplar yerli yerində, bazı xırda kənd kimi yerdə var idi, zavodumuz da var idi, hətta 2 dən zavod var idi. Biri elmi zavod, bir də ki, o fabrik kimi yer. Sonra cığırlar da sonradan çəkməyə başladım. Yəni,
işlədikcə rəssam kimi davamı gəlməyə başlayır. Yəni işlədikcə bilirsən ki, hə bunun axırı hara gedir. Bir də bir vizyon olmalı ki, hə mümkün də qəşəng olsun. Həqiqətən ürəyin istəyirsən ki, qəşəng olsun. Məsələn, gəlir əsəd deyir, burada ağac olsun. Kamran bir dənə ağac düzəldir. Məsələn, deyir, burada şəlalə olsun. Bir həftə, iki həftə kamran da yığır. Aha. Çünki əgər bir yerdə nəsə çatışmazlıq varsa, gərək oranı doldurmaq lazımdır. Yəni bu da level designerin öhdəliyinə düşür. Səkizli deyil. O, bayaq sizə dediyim o blok məsələsini də izah edeyim. Məsələn, kub yaradırsınız. Burada bizim kubumuz var. Bu nə işə yarayır? Sizin əlinizdə ilkin variantda heç bir 3D model olmur və ya başqa bir şey olmur. Siz təqribi olaraq blokları yerləşdirirsiniz ki, burada bina olacaq. Binanın ölçüsü təqribi olaraq bu boyda, da ikincisini yaradaq. Bu ölçüdə sonradan növbətlər də yaradaq. Bu formada davam edir. Bu həm işi asanlaşdırır, həm də ki level designer sadəcə olaraq oturub gözləmir ki, konsept artist nə zaman çıxacaq. Çünki level designer bu yollardır, görüntüdür, işıqlandırmadır hətta. Əgər işıqlandırma üzrə mütəxəssis yoxdursa, yenə məcburiyyətdən level designer də baxmalıdır o məsələyə. Artıq bilirsiniz ki, burada binalar olacaq. Uzaqdan təqribi olaraq belə görsənir, bu rakursdan. Artıq yuxarılarda binalar yerləşdirmək lazımdır. İşte designerdə baxır ki, binanın yeri haradadır, harada olsa ona uyğun tərzdə ev yığır. Dağdadsa dağ evi, sahildəsə sahə evi və s. Bizim ikimizin bir yerdə istiqamət etməmizin səbəbi də odur ki, yəni əlaqədə işləməliyik. Yolları təyin edirik. Yəni, belə sizə izah elədiyim kimi. Yəni, bu uzun-uzadı saatlarla izah eləmək olar. Çünki bunun ucu bucağı yoxdur. Yəni, işlədikcə davamı gəlir. İşlədikcə də həvəslənməyə başlayırsınız ki, yox, bu buradan olmalıdır, o bir tərəfdə olmalıdır, tutaq ki, yol belə olmalıdır. Yəni oyunçu burayına getsə daha maraqlı olacaq. Yəni, artıq sizin ixtiyarınız olur ki, necə eləsəz daha maraqlı olar. Yəni, bu... Yəni, sizə mən belə izah edeyim. Məncə yekunlaşdırmaq olar. Ha, yekunlaşdıraq artıq. Bilən xanımdadır. Bəli, bəli, buradayım. Mən də izləyirdim. Unity ilə bağlı artıq tədbirlərdən öyrənməyə başlamışam. Ola bilər ki, gələcəkdə daha da təkmilləşdirib sizə rəqib gələm. Zarafat edirəm. O hissəyə keçmək fikrim yoxdur. Bu arada bu event birinci paylaşmamışdan əvvəl, paylaşanda daha doğrusu Rəhman bir post paylaşmışdı ki, sonra deməyin ki, Azərbaycanda oyun sektoru üçün heç kim üçün eləmir, eləyirik, faydalanın. Həqiqətən Rəhmanla eyni fikirdəyəm, çox çalışırıq ki, ölkəmizdə oyun sektoru böyüsün, xüsusilə development hissəsi artsın. Ən azından burada... Heç kim heç nə eləməsə, bunun nəticəsi olub-olmayacağını heç kim bilə bilməz. Sadəcə eləmək istəyirdim, amma heç kim eləməmişdi, mən də eləmədim fikri ilə qalacaqsınız. Ona görə ən azından siz çabalayın, nə isə eləməyə çalışın və sonra eləmədim peşmançılığı ilə yaşamayın. Elədim və mən yoxladım hissini yaşayın. Mən bilirəm ki, siz nə qədər çalışsanız ki, onu eləyə sizə o
nəzərdə tutduğunuz yerə çatmaq üçün çalışsanız, mütləq ki, nəsə əldə edəcəksiniz. Sıfırda heç kim qalmayacaq. Çalışanda bir nöqtəyə gəlib çatırsınız, amma çalışmadan oturub sadəcə olmadığından şikayətlənib, olmayan bir şey üçün heyfsilənsəz, elə olduğunuz yerdə də qalacaqsınız. Hətta o sizə psixoloji təsir eləyib, mənfiyə doğru da gedə bilərsiniz. Odur ki, tədbirlərimizə qoşulmağa davam edin, özünüzü inkişaf etdirin. İnkişaf üçün bizim eləyə biləcəyimiz nəsə olsa, hər birimizlə əlaqə saxlayın. Biz çalışaq, dəstək olaq sizə. Belə, mən bayaqlarım bağlanış üçün demişdim, ancaq üçüncü həftənin, üçüncü mövzusunun sonuna gəlib çatdıq. Bugün mənə həmkarlarım, həm söhbətlərim Kəmran və Rəhman idi. Çox sağ olun uşaqlar, minnətdaram. Sağ olun, çox sağ olun. Gələn həftə yeni spikerlə görüşərik. Çox sağ olun. Görüşərik. Sağ olun. Oldu. Sağ olun. Hələlik.